والصلاة والسلام على سيدنا ونبينا وحبيب إله العالمين أبي القاسم محمد. وعلى أهل بيته الطيبين الطاهرين الذين أذهب الله عنهم الرس وطهرهم تطهيرا. اللهم اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. صدق الله العلي العظيم. Bugün İslam aleminde çok önemli günlerden biridir. Bugün aziz İslam peygamberinin yegane kız evladı olan Hazreti Fatime Zehra Salamullah Aleyha'nın doğum günüdür, viladet günüdür. Biz bu münasebetle bütün Ehl-i Beyt taraftarların, Ehl-i Beyt aşıkların, o cümleden de Hanım Fatime Zehra'nın xəttiyle giden ana bazılarımızı təbrik edirik. Bayramımız mübarək olsun deyirik. Xanım Fatime elə bir qadındır ki, elə bir insandır ki, bizim kimi günah girdabına müptala olan insanlar onun haqqında danışa bilməzlər. Onu tərif edə bilməzlər. Dil o insanları tərif eləməkdə azizdir. Din o insanları mədh eləməkdə acizdir. Bu insanlar fövqəladə bir xüsusiyyətə, fövqəladə bir gözəlliyə, imana, mənəviyyətə sahibdirlər. Xanım Fatime Zəhra haqqında bütün Əhl-Beyt imamları danışanda, bütün Allah tanıyan insanlar danışanda çox hörmətlə, kəramətlə danışıblar. Bu xanımın həyatından bir neçə istərdim nöqtələrə toxunaq və sonra inşallah əsas bu xanımın ailəsilik məsələsində onun öz həyat yoldaşı ilə necə davranmaq məsələsinə baxaq və o xanımın həyatın özümüz üçün bir ülgü biləy, bir örnək biləy. Hazreti Peygamberin sallallahu aleyhi ve sellemin bir hədisi var, rəvayətdir bu. Bihar-ül-Ənvar kitabının 43-cü cildində qeyd olunub. Necə oldu ki, bu xanım, anası bu xanıma hamilə oldu. Qalə Rəsulullah sallallahu aleyhi ve sellem, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurub, Xulqə nuru Fatimə qəblə ən yuxləq əl-ərdu və səmə. Hazreti Peygamber buyurur ki, kızın Fatime'nin nuru yerler ve göğler xəlq olunmazdan evvel xəlq olunub. Allah yerleri ve göğleri xəlq eləməzdən evvel xanım Fatime'nin nurun xəlq eləyib. Qala bə'dun nas insanların bunu eşidən insanların bəzisi dedi ki, Ya Nəbiyyallah, fələysəd hiyə insiyyə, Fatimə, insan deyil bəyəm. Siz deyirsiniz ki, Fatimənin nuru yerlər və göylər xəlq olunmazdan əvvəl xəlq olunub. Peyğəmbər buyurdu ki, Fatimə həvraun insiyyə, Fatimə, İnsan suretinde olan bir
huri meleğiydi, bir huridi. Kalu dediler ya Resulallah, ya Nebiyallah, keyfe hiye havra'un insiyya. O nize insan suretinde bir huridi. Peygamber buyurdu, Halakahallahu azza ve cel min nurihi qabla an yahluka adam. Allah Teala Adem Aleyhisselam'ı halk elemezden evvel Hazreti Fatime'ni öz nurundan halk elemişti ruhlar aleminde. Falamma halakallahu azza ve cel Adem. O zaman ki ulu yaradan Adem Aleyhisselam'ı halk eledi. Urizdu ala Adem. Men peygamber deyir. Adem Aleyhisselam'ın sülbünde kadar taptım. Peygamber deyir. Qila ya Nebiyallah. Ve ayna kanet Fatime. Bəs Fatime hardaydı? Sen ki Adem Aleyhisselam'ın sülbünde qərar tapdın. Bəs Fatime hardaydı? Allah Fatime'ni harda qərar vermişdi? Qala kanet fi hukkati tahta saqil arş. Peygamber deyir ki Allah Teala Fatime'ni arşın ayağında qərar vermişdi. Qalu ya Nebiyallah. Fema kanet ta'amuha. Hazreti Fatime'nin orada yemeği neydi? Onun gıdası neydi? Qal et-tesbih ve takdis ve tahlil ve tahmid. Hanım Fatime'nin o halde olan gıdası Allah'a zikirlemeydi. Subhanallah idi. La ilahe illallah idi. Elhamdülillah demeydi. Felamma halakallahu Adem ve ahrecene min sulbihi. O zaman ki peygamberdir. Allah da Adem'i halk eledi. Məni onun sülbündən belindən çıxartdı. Ve ahabballahu azza ve cel en yukhricaha min sulbi. Bu Fatime'ye məxsus bir xüsusiyyətdir. Allah Teala peygamberi Adem Aleyhisselam'ın sülbündə qərar verib, belində qərar verib. Amma Fatime'ni yox. Allah Teala Fatime'ye bir xüsusiyyət verib. Fatime erşin ayağında olub. O zaman ki Allah Teala İslam peygamberini xəlq elədi. İslam peygamber dünyaya gəldi. Allah Teala Hazreti Fatime'ni peygamberin sülbündə qərar verdi. Nə vaxt? Hansı vaxt? Tufahatan fil cenne ve ataniye bihi Cebrail. Günlərin birində Hazreti Cebrail Aleyhisselam peygambere bir alma getirir. Alma hardandır? Cennettendir. Peygamber Meyrac'da olandan sonra, Meyrac'dan gelenden sonra iki cür hadise var, tarih var. Bəziləri tarixçilər, hədislər deyir ki, elə Meyrac'ın özündə Allah Teala peygambere o almanı verdi, cennet meyvesini verdi. Bəzilərində yox, peygamber Meyrac'dan qayıdandan sonra hemen o almanı cennet almasın Hazreti Cebrail peygambere getirir. Özü bir şartla. Şart budur ki bunu senden başkasının yemesi haramdır. Şart budur ki bunu peygamberden başkasının yemesi haramdır. Olmaz. Adeten peygamber gece süfre başına eyleşende gün orta kapını açık koyardı ki kim acısa gelip peygamberin süfresinde konak olsun. Ama bu defa mesele için olur. Bu defa Peygamber özü Hazreti Ali'ye dedi ki kapını çölden bağla cinan. Çünkü bu öyle bir yemeğiydi ki Allah bunu bir defa bana halal edeyim. Benden başkasına haramdı. Peygamber deyir ki Cebrail bana cennetten bir alma getirdi. Qal es-salamu aleyke ya ve rahmetullah ve berekatuhu ya Muhammed. Salavat Peygamber'e alı Peygamber hakkında. Allahümme sallallahu Muhammed ve Muhammed. Allah'ın sənə salamı bərəkəti olsun ey peyğəmbər. Qultu əleykəssalam və rəhmətullah. Həbibi Cibrail. Dedim Allah'ın sənə salavat, salavat və bərəkəti olsun. Dostum, əzizim Cəbrail peyğəmbərdir. Qala ya Muhammed.
فيقول الله عز وجل كلها في الله سنة منا ديب كي في غمبا ديلن كي بوم almadan yesin ففلقتها في غمبا ديلن كي almanı منا verin cevabı من almanı iki yere böldüm فرأيت نورا ساطعا hemen o almanı bölende oradan bir parlak bir nur çıktı ve fezi'tu minhu biraz çekindim peygamber deyir çünkü Allah'tandı böyle bir nuru peygamber görmeyip قال يا محمد ما لك لا تأكل كلها ولا تخاف deyir Cebrail mənə təkidlə dedi ki onu ye yenə baxma ye فإن ذلك النور للمنصورة في السماء وفي الأرض فاطمة أي پیغمبر يا پیغمبر يجنن bu nur semada mensure adlanan yerde ise Fatime adlanan hanımın nurudur. Kuldu Habibi Cibrail dedim ki dostum azizim Cebrail lima summiyat fis sema'il mensure ve fil ard Fatime niye benim belimden gelecek kız semada mensure adlanır ama yerde ise Fatime adlanır Kale Cebrail peygambere dedi summiyat fil ard Fatime لأنها فتمت شيعتها من النار Ona göre bu kadın bu doğulacak evlat ona göre yer üzerinde Fatime adlanır ki hemen o Fatime öz şiyelerin cehennem odundan koruyacak وفتم أعداؤه عن حبها ve hemen bu Fatime öz düşmənlərin onu sevməkdən qoruyacaq. Yəni ki, xanım Fatimə istəmir ki, onun düşmənləri onu sevsinlər. Və hiyə fissəmail mənsurə ona görə o səmada mənsuru adlandırır ki, zalikə qovlullahı əzə və cəl. Çünki Allah təala Qur'an-ı Kerimdə buyurur ki, yəvmə idini yəfrəhul müminin O gün müminler yefrahul müminun o gün müminler sevinecekler bi nesrillah Allah'ın kömeğine sevinecekler yensuru men yaşa Allah istediğine kömeğleyecek çünkü Fatime hemen günü öz şiyelerine kömeğleyecek ona göre semada Fatime mensur adlanır hanım Fatime'nin kağıdı var bir nisadı var Semada hanım Fatime'nin adı Mensure'dir. Yerde ise Fatime. Necə ki İslam peygamberi semada Ahmet adlanır. Yerde Muhammed. Allahümme sallallahu Muhammedin ve Ali Muhammed. O cümleden de Fatime semada Mensure adlanır. Yerde ise Fatime adlanır. Peygamber deyir ki ben bu meyveni yiyenden sonra Xədice ilə yatağa girdim və həmən o gecə xanım Xədice qızım Fatiməyə hamilə oldu. Bax, burada Xədicənin də məqamı üzə gəlir. Yəni, mənim eytiqadıma görə, yəni mən bunu tarixlərdən oxumuşam, yəni bu mənim qənaətimdir. Bir oxucu kimi, bir tələbə kimi. Peyğəmbərin bir qızı olub, adı Fatimə. Bu Urqayyədir, bu Ümmü Külsümdir. Bunlar mənim qənaətimə görə Peyğəmbərin qızı olmayıblar. Və mənim başqa bir qənaətim də var. Yəni mən bunu tarixə söykənirəm. Peyğəmbərin həyat yoldaşı xanım Xədicə Peyğəmbərlə eyni yaşda olublar. 25 yaşında olub. Peyğəmbərə ailə quranı xanım Xədicə və Peyğəmbərdən əvvəl heç bir kişi ilə ailə qurmayıb. Niyə? Mən isə bir məntiq verirəm. Allah bizə ağıl verib, hər şey qoyuruq kənara.
Peyğəmbərdən əvvəl insanlar cahiliyyətdə yaşayırdılar da, düzdürmü? Onlar bütə sitayiş edirdilər o cəmiyyətin insanları. Allah'a ibadət eləmirdilər, düz? Siz necə qəbul edə bilirsiniz ki, xanım Fatiməni dünyaya gətirən qadının, üzr istəyirəm, xanım Fatiməni dünyaya gətirən qadın iki dəfə Allah'ı tanımayan bir kişinin həyat yoldaşı olub və həmin kişinin də xromosomları o qadının bədənində olub. Onu siz necə qəbul edə bilirsiniz? Mən yəni sürtülü danışıram məsələləri. Yəni bunu insan ağlı qəbul eləməkdə azizdir. Şeyx Mufid, Seyyid Murtaza Əsgər Amili və bizim böyük alimlər etiqad edirlər ki, xanım Xədicə Peyğəmbərin ilk həyat yoldaşı olub, özü də Bakirə həyat yoldaşlarından olub. Hətta bunu icma iddia edən alimlər də var, ən mühüm. O zaman ki, ilk gündən xanım Xədicə ki, Həzrəti Fatiməyə hamilə oldu, Peyğəmbər gelir içəri, görür ki, Xədicə kim nəsə danışır. Baxır sağa baxır, sola baxır, heç kimi görmür. Deyir ki, xanımı kimdən danışırsan? Deyir ki, mən bətrimdə olan o körpə ilə danışıram. O mənim ənisimdir, o mənim munisimdir. O məni darıxmağa qoymur. Xanım Xədicə deyir, bətrimdə olan körpə ilə danışıram. Bu xanımın doğumuna baxın. Yenə 43-cü cil Bihar ilə var. Qəbəs min Nuru Fatimə, Şeyx Həsən Hairinin, Muhəqqiq Əllamə Qumminin Muntahalamal kitabında. O zaman ki, baxın, burada yenə bir gözəllik var. Xanım Xədiciyə çoxlu kişilərdən elçi gəlmişdi. Çoxlu kişilərdən elçi gəlmişdi. Xanım Xədicə onların hamısının dəvətin qəbul eləmədi. Heç birinin dəvətin qəbul eləmədi. Xanım Xədicənin dəvətin qəbul elədiyi kişi o vaxtki Məkkə cəmaatının Təbrizən desək Əbu Talibin yetimi idi. İslam peyğəmbərinə Əbu Talibin yetimi deyirdilər. Çünki atası peyğəmbər dünyaya gəlməmişdən qabaq dünyasını dəyişmişdi. Peyğəmbər bir neçə yaşa çatmışdı ki, təqribən 9-10 yaşına. Onun himayədar Əbdülmüttəlib babası dünyasını dəyişdi. Allah hamısından razı olsun. Sonra peyğəmbəri əmsi Əbu Talib himayəyə götürdü. O zaman ki, xanım Xədicə bütün o Məkkənin varlı kişilərin, pıllı kişilərindən imtina elədi. İslam peyğəmbərin ailə qurdu. Məkkənin qadınına dedilər ki, buna bax, bu cür varlı, pıllı bir kişinin bir qadın, bu cür böyük qəbiləsi olan bir qadın, adı sanı olan bir qadın, ticarətçi bir qadın, pılı parası olan bir qadın, ha, heç kimi bəyənmədi, Əbu Talibin yetimi ilə ailə qurdu. Bunu Məkkə qadınları xanım Xədicə bir rixşənlə kimi qəbul edirlər. Belə deyədə yetimə bir kişi tapmadı, görüşümə ərə getdi. O zaman ki, xanım Xədicə o an olur ki, o anda qadınların köməyə ehtiyacı var. O an xanım Fatimənin dünyaya gələn anıdır. Xanım özündə ağrılar hiss elədi. Bir nəfəri göndərdi ki, getsin qohum aqrəbələrindən, Məkkə qadınlarından onun köməyinə gəlsin. Hamı imtina elədi, bütün qadınlar. Dedilər ki, o bizi o vaxt eşitmədi. Onun üçün biz filan-filan pıllı kişilər tapmışdıq. Filan-filan adlı-sanlı adamlar tapmışdıq. O bunların hamısından imtina elədi. Yetim bir kişi ilə evləndi. Bizim ona əlaqəmiz kəsilir. Bizim ona alacağımız yox, verəcəyimiz yox. Xanım Fatimə dünyaya gələn zaman bərzəx aləmindən biz öləndən sonra ruhumuz hara gedir bərzəxə? Düzdürmü?
beynehuma berzahun ila yevme yub'asun. Allah Kur'an'da deyir. Biz ki kabre koyulduk, ruhumuz kıyamet gününe kadar berzahda kalasak. Ruhumuz berzahda müzerret kalmır. Hemen bu bedenimizin misalında olur. Misalı bedende olur. Allah Teala berzahdan 4 tane kadın gönderir. Hanım Hadice'nin kömeğine. Şimdi bu kadınlar, Hanım Hadice o ağrının o şiddetlenen vakti görür ki otağa nur daxil oldu. 4 tane güzel nurani bir kıyafede olan kadın geldi. Hadice, bacı korkma inan. Ben Sara'yam. Hazreti İbrahim'in hayat yoldaşı. Bu senin bacın Hazreti Meryem'dir, İmran'ın kızı. Bu senin bacın Asiye'dir, Mezahim'in kızı, Firavun'un yoldaşı. Bu da senin bacın Ummu Külsüm'dir, Hazreti Musa'nın bacısıdır. Narahat olma. 4 tane nur gelir Hanım Hadice'ni ehatiye alır. Birinin elinde kabıdır, su kabı. Birinin elinde taşıdığı kabıdır, Kavser suyudur. Birinin elindeki kab cennetin başka suyundandır. Birinin elinde keşti. Bu şekilde Hanım Hadice'ni ehati alırlar. Görürler ki Hanım Hadice'nin hamile olduğu, betinde taşıdığı uşak elleri semada, şehadet parmağı semaya dikilmiş halde, secde halında bir dene körpe nurani uşak dünyaya geldi. Bu uşak dünyaya gelen kimi dedi ki, eşhedü en la ilahe illallah. Şehadet verdim ki, beni yaradandan başka Allah yoktu, o birdi. Ve eşhedü enne ebi Muhammeden Resulullah. Allahümme sallallahu Muhammedin ve ali Muhammedin. Şehadet verdim ki, atam Allah'ın Resuludur. Ve eşhedü enne ba'li emirel mu'minine aliyen veliyullah. Şehadet verdim ki, benim hayat yoldaşım müminlerin emridir. Ennel hasene vel hüseyin vuldi. Velediyel hasene vel hüseyin seyyida şebabı ehli cennet. Övladım Hasan'la Hüseyin cennet cevanların ağası ta 12. imama kadar. Hanım Fadime oğlan adlarını sayın. Sonra döndü bunlara baktı. Dedi, sen İbrahim'in hayat yoldaşı Sara'san. Sen İmran'ın kızı Meryem'san. Sen Mezahim'in kızı Asiye'san. Sen de Musa Aleyhisselam'ın bacısı Hazreti Ummu Külsüm'san. Bak budur Hanım Fatime'nin dünya gelmesi. Hanım, hatta dünyaya gelende bile ilk dediği söz eşhedü en la ilahe illallah olup. Görün, Hanım Fatime hakkında Peygamber sallallahu aleyhi ve sellem ne buyurup? Allahümme sallallahu Muhammedin ve ali Muhammed. Fatime bez'atun minni. Fatime benim bir dişemdi, bir parçamdı, bir hissemdi. Men serraha feket serreni. Kim Fatime'ni sevindirse beni sevindirip. Ve men sa'eha feket sa'eni. Kim ona pisliği yelese o mənə pisliyi eləyib. Bir hədis gəldi mən yadıma rəvayət. İmam